Salam, kanalımıza xoş gəlmisiniz. Bu gün qayınanamla həm mürəbbə, həm də şək şək mürəbbədən başqadırıq. Filləri təmizlədik, ləçəklərini Deməli, çat təməbbəm pişirməyində bizə 1 balon su qoyuruq qaynayır, sonra piyesoğu əlavə edirik. 500 qram isə bizə gül lazımdır. 1 kilo şəkər tozu lazımdır. İndi isə su qoyuruq qaynamağa və su qaynad və 3 kilo şəkəri tinə əlavə edirik. Gün saplağını isə quruduram. Qışda və yayda istifadə edirəm. Çox qəşəng ətir olur. İndi isə güləlavə edirik. 3 kiloya 500 qram gül. Necə gözə təmizlədiyimi görürsünüz. Saplaqların içində qalır və boşunda yanan təmizdəyik. İndi isə qoçaq gəlin kompot bağlayır. Kompotu necə baladığımı isə göstərirəm. Baxın, öyrənin, paylaşın, bilməyənlər bilsin. Çox vaxta takipçilərim irad tutul yumağız, eləmədiniz, yumağı da çəkib baxa bilərsiniz rahatlıqla. İsə şəkər, kim çox şəkərli sevirsə də bir stəkan, çox şəkər sevməyən isə bir stəkandan az. Görürsüz ki, külümüz qoneyir və köpüklər yığıl, pöt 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 eləyir. Bir qaşıqdan az lumuduz tökün, çox tökməyin, gətir. Yoxsa mürəbbəniz dur tədəşə. Da kompotu hazırladım indi isə qaynalam üstü su tökür qaynamış Necə gözəl, necə qəşəng rəngi var. Sağ olsun qaynanam bişirdi, əlləri var olsun. Əgər siz də qaynanamla başqa nələr bişirməyimi istəyirsinizsə də komment yazın və like verməyi unutmayın və abunə olun. siz demədən qoy deyim qaşığı nə yəti istifadə etmədik çünki bankanın adına kesimdir. Tez getdim, çay dəmlədim, gülün saplağı ilə çox dadlı dadırdım rəbbəmi. Sədə məsləhət görürəm, siz də bu reseptən elə bilərsiniz ya da özünüzün məxsus bir reseptiniz varsa da yaza bilərsiniz. Kiməsə ideya olar. Çayımızı içdikdən sonra isə bankalara bağlayırıq hansını? Qaynanam, bir qaşıq pesoq və Sovetika eliyə keç qışqırmasın. videonun sonunu çatdıq və çox paylaşmadım, çox maraq hiss etmədim. Qısa video çəkdim. Necə bişirdik, necə hazırladı. Əgər bəyəndinizsə, abunə olub, like verməyi və komment yazmağı unutmayın. Çox sağ olun. Hələlik.